Mən Ağayır Vaşirin Əhəd qızı 1955-ci təvəllid 50 ildir ki, mən bu Ramanada 11-ci Mədəm küçəsində yaşayırım. Mən vaxtıykən gənc yaşlarımda 15 yaşımda, 15 yaşımdan Kürdəmir rayonun Karar kəndi Ruhullah Axındov adına kolxozun fəal kolxozçusu olmuşam. Mən surət ustası, şərəf nişan ordenli, şəklim icra həkimiyyətinin qabağında rayon mərkəzində şərəf lövhəsində olub. Qabaqçıl pamuk ustası olmuşam. Sonra ailə qurandan sonra Bakıya köçmüşük, Bakıda yaşamışıq. Haradasa 75-ci ildən mən Bakıda yaşamışam, 11-ci Mədən küçəsində. Yoldaşım Mədəndə işləyib, bu evi Mədən verib bizə. Çətinliklə hasar çəkmişik, neynəmişik, fəhləçiliklə. Ancaq imkanımız olmayıb ki, biz ona suaq vıraq, biz onu rəngləyək. Elə tikmişdik, qalmışdı. Sağ olsun, Bakı şəhər, abadlıq, abadlıq. Gəldi, dedilər ki, Bakıya belə bir şey gəlib, Romaniya. Mən də onlardan xahiş elədim. Bir də gördüm, gəldilər, Natiq müəllim, Elçi müəllim, Pirar abiydi, sahi rəisi. Romanan abadlığın rəisi. Natiq müəllim baxdılar həyətimizə, dedilər, ana, sən üçün bu həyəti mağlasını da çəkəcəyik, səni namist etkəcəyik. Səmən də onlardan xahiş elədim ki, mənim bu yaşadığım həyətdə 150 yaşlı bir ağac var, qarağac ağacı. O qarağacı qırmızı kitabda olan bir ağacdır. O heç cür heç nə eləmək olmur. Xahiş elədim ki, bu ağac mənim həyətimə çox fəsad verir. Neçə dəfələrlə mən həyəti neynəmişəm, o həyəti dağıdır. Xahiş elədim ki, bir dəfə də abadlıq mənə kömək eləsin. Dedilər, baş üstə ana, Bünyət müəllimə xahiş elədim. Bünyət müəllim sağ olsun, mənim xahişimi nəzərə alıb, mənim həyətimə bir qadı göndərib, həyətimi bulduz elə verdirib, qopan yerləri təmizlətdirib, fəhlə qüvvəsi töküb, həyətimi düzətməyə boynuna götürüb, deyir, abadlıq eləyəcək. Sağ olsun abadlığa. Neçə ildə yaşadığımız, gücümüz çatmayan işlərdə bizə çox-çox kömək eləyir. Haçan zəng eləsək, Natiq müəllim, Natiq müəllim o dəqiqə gəlir, işlə tanış olur, baş üstə deyir, xahişinizi yerinə yetirir. Şəxsən mənim qonşularım da, özüm də abadlıqdan çox razıyıq. Bünyət müəllim Qasımova, abadlığın baş direktoruna çox-çox minnətdarıq. Nə qədər dünya var, yaşasın, balalarının xeyrin görsün. O ki, bizi görmədiyimiz küçələrə, görmədiyimiz hasarlarımızın düzəlməsinə, həyətimizin abadlaşmasına çox kömək elədi. Allah var eləsən. Bir yerə gedirdik, taksiya deyirdik, Romaniya apar bizi, bir günü taksi Romaniya gəlmirdi. Ancaq indi hara gedirsən, get dünyanın axırına, Romaniya ucuz qiymətə bizi öyümüzə gətirib çıxardırlar. Çox sağ olsun abadlığa. Abadlıq bizi ağ günə çıxartdı, abad günə çıxartdı. Bakı Abadlıq Xidməti MMC-nin əməkdaşları mütəmadi olaraq sizlə maraqlanırmı? Bəli. Ardıcıl olaraq onlar bizlə maraqlanırlar. Baş müdiriyyət tikinti üzrə Elşən müəllim, onun köməkçisi sahə rəisi Elçin müəllim, sahə rəisi Zülfüqar müəllim, sahə rəisi Rüfət müəllim, hamısı hansına nə iş xahiş elədün, canla başla gəlirlər, işlə tanış olurlar, işi yerinə yetirirlər. Bir həftə bundan qabaq mənim həyətimdə bir otaqlı, tikili bir otaq var idi. Təbii fəlakət nəticəsində külək onun üstün götürdü, atdı, dağıtdı. Mən xahiş elədim Elşən müəlliminə, Natiq müəlliminə,
Onlar geldiler, baktılar, tanış oldular. Onu təmir eləməyi üzərlərinə götürdülər. Sağ olsunlar. Rüfət müəllim də, Elçin müəllim də fəhlə qrupu gətirib, həyətdə işin necə olacağını onlara təqdim elədilər. Ramanada ümumiyyətlə illər ərzində belə quruculuq, abadlıq işləri olubmu, yoxsa bu ilk dəfə burada? Xeyr. Mən neçə ildir ki, Ramanadayam, mən belə bir şey görməmişdim. Heç kim gəlib, heç vaxt bizim həyətimizə girib demir. Əksinə, icazə vermirdilər ki, bir dənə həyətdə bir hin lazımdır, onu dikək. İndi çox şükür Allaha, çox sağ olsunlar. Ağ günə çıxartdılar, abadlıq bizə ağ günə çıxartdı. Sağ olsun abadlığın başçısı, hamıya çox əl tutdu, hamına bütün kasıbları diriltdi, kasıbla dövlətdə fərq qoymadı, kasıbı da dövlətdinin səviyyəsinə qaldırdı. Hamının həyəti yaraşıqlı, küçələrimiz yaraşıqlı, həyətə bir adam girəndə həyət adamın üstünə gülür. Bu həyətinizdəki ağacın özünün simvolik mənası varmı? Bəli, var. O ağac düzdür, qışda biraz onun yarpağı bizə əziyyət də versə, mən özüm əliləm, gözümdə 3% görmə var, şəkərdən gözüm tutulub. Yenə qonum qoşu sağ olsun, gəlirlər həyətimə kömək eləyirlər. Ancaq yayda bütün qoşular sərinləməyə bizim həyətə gəlirlər. Gəlirlər, samavar qaynadırlar, otururlar, deyirlər, nə gözəldir sizin həyət Ramanada, ən sərin həyətdə. Şirin xanım, bildiyim qədərilə sizin həyətinizdəki bu qar ağacının bir əsrdən çox yaşı var. Haradasa 150 ilə yaxındır. Və belə gördüyüm qədərilə burada tarixi abidələrə zərər vurulmadan restorasiya edilmələri də peşəkarlıqdan xəbər verir bizə. Yəni sizin ağacınıza da hər hansı bir ziyan dəyməyib ki? Xeyr, heç bir ağacımıza ziyan dəyməyib. Ağacımıza qulluq eləyirik. Vaxtında qurub dağlarını daratdırıram, ondan müğayət olam, onu qədmə bir abidə kimi elə mən özümdə qoruyuram. Mən istəyərdim ki, turistlər gələndə gəlin mən bu həyətimdə ağacla da tanış olsunlar. Mən icazı verərəm ona. Demək, sonda siz Bakı Abadlıq MMC-nin işləri ilə razısınız. Bəli. İşlərindən razısınız siz. Bəli, mən Bakı şəhər MMC-nin baş rəisi, direktoru Bünyad Qasımova çox-çox minnətdaram. Kaş Azərbaycanda onun kimi məmurlar çox olardı. Nə vaxt zəng eləsən, düzdür, mən ona bir dəfə zəng eləmişəm. O məşğul olub telefonu, mən qoymuşam yerə, demişəm cavab vermədi. Bir də görmüşəm ki, Qasımov özü mənə zəng elədi. Dedi, kimdir? Demişəm, bəs belə bir qadındır, əliləm, onkoloji xəstəyəm, sizin mənə köməyiniz lazımdır. Deyib, baş üstə nümayəndəni göndərirəm, işlə tanış olar. Natiq müəllimi göndərib, Hüseynovdur desən, Natiq müəllimi göndərib, Natiq müəllim də gəlib, Elçin müəllimlə iş, bizim çətinliyimizlə tanış olub, bizə kömək eləyiblər. Ona görə də mən Bakı MMC-nin baş direktoru Qasımov Bünyad müəllimə çox-çox-çox-çox dərin minnətdarlığımı bildirirəm. Çox sağ olsun. O mənə çox kömək eldi. Mənim hasarımı rəqləyiblər, fəsad vırıblar, tarçovqa vırıblar, üstündən təzdən emulsiya vırıblar. Mən heç vaxt gözüm çatmazdı. Mən uzaq başımı bir də əhəng alıb vura bilərdim duvarıma. Ona görə ki, mən az təminətdə ailəyəm, tək yaşayıram, yaşlıyam, ağır xəstəyəm, heç iynə dərmanıma pul çatdırmıram. Mən abadlı həyətdə eləməyə heç nə imkanım yox idi. Çox sağ olsunlar hamısına, baş abadlıqdan, abadlığın fəhlələrinə qədər. Hamısına çox-çox minnətdaram. Çox-çox. Sağ olsunlar. Ömürlər uzun olsun.
Bildiyimiz qədərilə bizə də bu tanışdı ki, əvvəllər romanı adını çəkdikdə ilk ağla gələn təbii ki, neft quyuları, neft mədənləri olub, neft qoxusu olub. Çünki burada kiminsə adını çəkdikdə ki, romaniya gəlsin, həmişə deyirdilər ki, siz burada necə yaşayırsınız bu qoxudan? Amma indi mən belə başa düşürəm ki, bu düşüncələr re zaman keçdikcə tarixə qoşacaq. Çünki abadlıq artıq getdikcə romananı gözəlləşdirir, turistik bir məkana çevirir. Həmçinin sizin həyəti də. Bəli, düz deyirsiniz xanım. Əvvəllər romanada mədənlərin arasında çox gölməçələr var idi, qurut suları dolu idi. Hamısını indi düzəldiblər, torpaq tökürlər, o qurut suları olan yerləri qurudublar, onun yerində nəsə ağac əkiblər. Çox-çox iyi qoxu dediyin həddindən artıq azalıb, hərdən buruqları açıb təmizləyəndə görürsən ki, ayda bir dəfə, iki dəfə, bir dəfə o ağır hava olur. Ancaq hal-hazırda romana çox abadlaşıb. Həddindən artıq. O dediyim buruqların da göl arasında olan su gölməçələri, nöğüt gölməçələri hamısı qurudulub. Yerində ağaclar. Qabaq bizim Romaniya heç cür maşınlar gəlmirdi. Maşınlar hamısı deyib ki, təkərimiz partlayır, maşınımız xarab olur, atılıb düşməkdən. İndi Romananın yolları şəhərin yollarından çox-çox rahatdır. Çox-çox genişdir, çox-çox hamardır, necə lazımdır qaydası ilə, qanunu ilə, hamısı abadlaşma, abadlaşma. Hətta asfalt yoldan əlavə, aralıq küçələr, dar küçələr, o yer yoxdur ki, hamısı asfalt olmasın. Handa bir balaca döngələr də asfaltlanıb, abadlığın sayısına, sağ olsun abadlıq, sağ olsun bünyət müəllim. Sağ olsun prezidentimiz.